Artıq elan eləməyəcəyin səbəbi nədir? Artıq elan eləməyimizin səbəbi Sumqayıt şəhər icra hakimiyyətinin bizlərə qarşı olan haqsızlığıdır. Nə haqsız? Sumqayıt icra hakimiyyəti şəhərin abadlaşdırılmasında bizdən mal material qəbul edib abadlaşdırma işləri üçün bizim pulumuzu vermiş. Təkcə sizə ziyandır, neçə nəfərə ziyandır? Yox, bizimlə bir yerdə 12 nəfərdir. Sizə dəymiş ziyan nə qədər? Mənə dəymiş maddi ziyan 120 mindir. Mənəvi ziyan kimi 30 mində əlavə edib məhkəməyə təqdim eləmişik. Ümumiyyətlə, uşaqlara 12 nəfərə maddi ziyan 2 milyon 100 min manatdır. Ümumilikdə dəymişsin. Ümumilikdə maddi ziyan 2 milyon 100 min manatdır. Biz Sumqayıt şəhərində dənizkənarı parkın və şəhərin girişinin abadlaşdırılmasında mal material vermişik. Amma bu işləri görməyimizə baxmayaraq, bir il 9 aydır biz prezident aparatının qarşısına gəlirik. Bütün hər kəsə sözümüzü demişik, ancaq bizim səsimizi prezidentə çatdıran yoxdur. Və bu günləri adlıq aksiyasını ona görə çatdırırıq ki, xahiş edirik. Çox hörmətli Mehriban xanım, hörmətli prezidentimiz İlham Əliyev, bizim səsimizi qoy, onlar eşitsin. Ona görə adlıq elan edirik ki, bizim səsimizi eşitsin, bəlkə bizə olan borclarını qaytaralar. Sizə dəymiş ziyan nə qədərdir? 250 min manat. Neçə gündür, neçə müddətdə acılıq aksiyası keçirdirsiniz? Biz dünən axşamdan başlamışıq. Səhhətinizdə bir problemlər yox? Hələ heç bir hələ belə problem yoxdur. Mən də burada olan yoldaşlar kimi Sumqayıt şəhərinin abadlaşdırılmasında işləmişəm. Həm işləmişəm mən, iş pulumu alamıram, həm də kimlərdənsə də alıb verdiyi materialın pulunu ala bilmirəm. Ta bununla əlaqədar Azərbaycanda qapısını döymədiyimiz orqan yoxdur. Heç kim Fərəzov Zakirin xətirinə dəyib bizim pullarımızı versin sözünü demir ona. Bu münasibətlərində biz yığılıb bura ölüm aksiyası keçirdik. Acil aksiyası kim? Qoy, bəlkə bizim səsimizi eşidib bizə bir can yandıran olar. Sizə dəymiş ziyan nə qədərdir? Bana dəymiş ziyan ümumilikdə 37.270 manat puldur. Orada işləyən uşaqların, ustaların pulu hamısı verildiyi halda mənlə işləyən uşaqların və mənim özümün hələ pulumuz verilmir. Səbəbini də deyən yoxdur, niyə verilmirik? Hüquqi müstəvidə arası müraciət eləmişsin bunu. Hüquqi müstəvidə bu yoldaşlarla yoldaşlar hara müraciət edir, mən də ora müraciət eləmişəm. Ta prezident aparatı, nə bilim, baş prokuror, Daxili İşlər Nazirliyi, hara gediblərsə də mən də bunlarla bir yerdə olmuşam. Valla biz Sumqayıt şəhərində işləmişik, biz gedib desək ki, Sumqayıt şəhərində hansısa da idariyyə təşkilatı işləmişik, bu yalan olaraq. Siz mal materiallarını verərkən, ümumiyyətcə, Zakir Fərəzovu görürdünüz? Valla görürdünüz, biz Zakir Fərəzovu hər gün görürdük. Müntəmadi görürdük. Hələ bir ara bizim o işləyəndə pulumuzun dalı kəsildi, biz müqayisə verilən işləyirdik onda. Onda bizə yağlı-yağlı bədlər verir üçün işləyin, arxeyin olun. Bana dedilər, sənə buradan evdə verəkiyik, sən burada yaxşı işləyikləm. Sonrası səni burada işlə də təmin edəcəyik. O verdikləri vədləri istəmirəm. Bu camata olan, camatdan aldığım mal materialın borcunu gətirib versinlər, mənə yox, boş yerlərinə versinlər. Mən çıxın, varım gedim işimin gücümün dağılına. Ar istədiyim bir şey yoxdur. Heç özümə düşən pul istəmirəm. Haram xoşları olsun, qoy yesinlər, bəlkə yaşayalar. Pulumuzu vermirlər. Qalıb Sumqayıtın icra hakimiyyətində, o da heç kimi priznavat eləmir. Kimin yanına gedirik, Respublika prokurorluğuna getmişik, prezident aparatında olmuşuq, Milli Məclisin qabağında olmuşuq, aksiyalar keçirmişik. Buna baxmayaraq, o heç kimi tanımır, heç kimi də sözünə, heç kimi də eşitmir. Belə deyək, doğrusunu söz, heç kimi priznavat eləmir, deyirmən belə. Kim bir de en azımız qalıbdır, bizim de en axırıncı yolumuz bizim aclıqdır. Bu aclıqla da biz ya indi burada öləcəyik ya gətirib pulumuzu verəcəkdir.
Yani sona bak, kimi davam elətdirəcəksiniz? Onsuz da evdə bizə gün yoxdur borçların. Borçların əlindən. Davam elətdirmək də qədər. Biz pulumuz verilən ki, burada davam elətdirəcəyik də. İndi 3 gün çəkəcək, 5 gün çəkəcək, 10 gün çəkəcək. Bizim tələbimiz yerinə yetirilməyincə biz buradayıq. Özüm də xəstə adamam. 2 dəfə infarkt keçirmişəm. 300-ə qədər də şəkərim var. Onunla da gəlib oturmuşam burada. Zakir Fərəcov tərəfindən sizə dəymiş ziyan nə qədər? 36.200 man.